Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda ATV Aktualın vaxtıdır. Aparıcınız mənəm, Ariz Tarverdiyev. Bugün hamımız üçün ağrılı bir məsələyə çevrilən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ətrafında cərəyan edən hadisələr haqqında danışacağıq. Məlum olduğu kimi, Xarici İşlər Naziri Elmar Məmmədyarovun sentyabrın 22-sində Nyu-Yorkda ATƏT-in Minsk qrupunun həmsədrləri ilə görüşü olub, eləcə də Ermənistanın Xarici İşlər Naziri ilə görüşüb. Bu görüşün açıq olan tərəfləri barədə danışacağıq. Cəbhədə itkimiz var, çox təəssüf ki, bu haqda da söhbət açacağıq. Qonağımız isə konfliktoloq Əhməd Əlilidir. Xoş gəlmişsiniz, Əhməd müəllim, salamlayırıq sizi. Əhməd müəllim, Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin belə deyək, sayı hesabı məlum olmayan nəticəsiz görüşlərinin sırasında biri də əlavə olundu. Mən istərdim Azərbaycan Xarici İşlər Nazirliyinin bu görüş haqda açıqlamasını olduğu kimi səsləndirim. ATƏT-in Minsk qrupunun həmsədrlərinin bölgəyə sülh gətirmək və bölgədə beynəlxalq norma və prinsiplərə, qaydalara hörmət edilməsi ilə bağlı səylərini genişləndirməli olduqları anlayışı ilə mövcud danışıqlar üzrə sadəcə fikir mübadiləsi aparıb. Yəni, belə bir cümlə ilə ifadə olunub. Sizin fikirlərinizi almaq istərdik. Bu görüş nə verdi, nə vermədi bizə? Minnətdaram sual üçün. Dediyiniz ki, bu Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyinin keçirdiyi çoxsaylı görüşlərdən biridir. Amma bu görüşün əhəmiyyəti ondan ibarətdir ki, bu Paşinyanın məlum 5 avqust çıxışından sonra təsadüf eləyən ilk belə yüksək səviyyəli görüşüdür. 5 avqust tarixində Paşinyan Xankəndidə çıxış zamanı çox provokativ fikirlər səsləndirmişdi. Dağlıq Qarabağı Ermənistan adlandırmışdı və bunun hər hansısa bir formada müzakirə olunmadığını və bunun ilə bitdiyini belə bir fikir səsləndirmişdi və Ermənistan Dağlıq Qarabağı birləşməyə çağırmışdı. Yəni, bu zamana kimi Dağlıq Qarabağdan olan heç bir erməni əsilli prezident bu barədə bu formalı provokativ bəyanı səsləndirməmişdi. Yəni, Xarici İşlər Nazirlərinin bu görüşü məhz belə bir tarixi dövrə təsadüf edirdi və bəyanatdan dərhal sonra həm Azərbaycanda demək, prezident administrasiyası rəsmiləri tərəfindən, həm də Xarici İşlər Nazirləri tərəfindən ayrı-ayrıqda məsələyə münasibət bildirildi, çox sərt münasibət bildirildi və hər ikisində də ATƏT Minsk qrupu həmsədrlərinin məsələyə reaksiyası tələb olunurdu. Düzdür, avqusta elə aydır ki, biraz yay ayı olduğu üçün mümkündür ki, digər sahələrdə olan pasivlik diplomatik sahədə, belə deyək, həmin vaxt diplomatik sahədə yəni bir pasivlik vardı və ATƏT Minsk qrupu həmsədrləri hər hansısa bir publik fəaliyyət göstərmədilər. Və bu, Azərbaycan tərəfini çox, belə deyək, məyus etdi. Yəni, Dağlıq Qarabağ münaqişəsi ətrafında baş verən prosesləri, həm rəsmi səviyyədə aparılan prosesləri, yəni track 1 səviyyəsində aparılan prosesləri, həm track 2 səviyyəsində aparılan prosesləri çox ciddi formada zərbə altında almasına baxmayaraq, Paşinyanın bu bəyanatları sanki səsləndirilməmiş bir fikir kimi orta qaldı. Yəni, hər hansı bir... Üzərindən sükutlə keçirildi. Çox sükutlə keçirildi. Yəni, əslində, bu, Ermənistanın diplomatik danışıqlar zamanı çox geri ata biləcək. Yəni, Ermənistanla çox hal etkisinə məruz qoya biləcək bir addım idi. Və Azərbaycanda belə bir fikir formalaşdı ki, yəni, bu cür vacib məsələyə reaksiya verməli olduqları halda hər hansısa bir ciddi beynəlxalq mediator məsələ ilə bağlı lazımlı reaksiyanı vermədilər, ümumiyyətlə reaksiya vermədilər. Xüsusilə də ən birinci reaksiya gözlənilirdi ATƏT Minsk qrupu həmsədrlərindən. Və Nyu-Yorkda keçirilən görüş də məhz bunun üçün idi ki, yəni orada Nyu-Yorkda iki görüş keçirilib. Demək, 20 görüşlərdən birincisi keçirildi ATƏT Minsk qrupu həmsədr ölkələrindən Azərbaycan Xarici İşlər Nazirləri arasında. Digər görüş isə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ATƏT Minsk qrupu həmsədr ölkə təmsilçiləri ilə birlikdə keçirilən görüş idi. Yəni birinci görüş məhz ondan ibarət idi ki, Azərbaycan Xarici İşlər Naziri ATƏT-dən mövqe tələb etməli idi və düşünürəm ki, birinci görüşdə məhz bu tələb oldu. Və ikinci görüşdən sonra isə artıq yəni göstərilir ki, ATƏT Minsk qrupu həmsədrləri regionda icra etməli olduqları funksiyalar Azərbaycan Xarici İşlər Nazirinin yaydığı bəyanatda da çox açıq vurğulanıb və bəyanatdan belə hissələmək olar ki, Azərbaycan çox narazı qalıb. Yəni ki, ATƏT Minsk qrupu həmsədrləri məsələ ilə bağlı öz üzərinə düşən funksiyanı icra etmirlər və ölkədə baş verən proseslərə, regionda baş verən proseslərə lazımı diqqət göstərmirlər. Və bu, əlbəttə, Azərbaycanın haqlı narazılığına səbəb olan məqamdır və ən böyük
problem də orada hal-hazırda, yəni görüş Azərbaycan Xarişlər Nazirinin, Ermənistan Xarişlər Nazirinin keçiriləcək görüşdən daha vacib orada ATƏT Minsk qrupu həmsədrlərinin keçirilən görüşdür. Yəni ATƏT Minsk qrupu həmsədrləri öz funksiyalarını icra etməkdə davam edə biləcəklərmi? Bildiyim qədər hələ ATƏT Minsk qrupunun həmsədrləri bu barədə bəyanat yaymayıblar. Amma belə gözlənilir ki, Ermənistanın siz də qeyd etdiyiniz baş naziri Nikol Paşinyan hələ keçən ay Qarabağ Ermənistanındır, vəssalam nöqtə bitdi deməsi danışıqlar prosesini çox ciddi şəkildə sual altına qoydu. Çoxları düşünürdü ki, bu məqamda danışıqların davam etdirilməsinin mənası yox idi əslində. Sizin fikirləriniz maraqlıdır. Bir məqamı biz özümüz üçün aydınlaşdırmalıyıq ki, bu cür fikirlər səsləndirməsi, Ermənistan baş nazirinin bu cür fikirlər səsləndirilməsi o küncə sığınmış insanı səsləndirdiyi fikirlərdir. Yəni, bu fikirləri Ermənistan rəhbərliyi səsləndirirsə, bu o deməkdir ki, Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı diplomatik danışıqlarda bir mənalı olaraq qalib gəlib və ölkə başçısının da, cənab İlham Əliyevin də bir neçə il əvvəl hücum strategiyası elan etmişdi Dağlıq Qarabağ münaqişəsi ilə bağlı. Həmin o hücum strategiyasının nəticəsi olaraq artıq diplomatik fonda Ermənistan üzərində tam qələbə çalındı. Paşinyan küncə sığılıb və bu cür bəyanatlar da verməyə məcburdur. Yəni, bu digər bəyanatlar verə bilməyəcək. Yəni, hər hansısa bir başqa yolu, başqa fikir ifadə səsləndirmək imkanı olmayan şəxsin verdiyi bəyanatlar idi. Sərkisyan dövründə, bundan əvvəl Koçaryan dövründə bu və ya digər formada manevr etmək imkanları var idi. Amma Paşinyan isə artıq həmin manevrləri etməyi bacarmır. Yəni, bu, onun verdiyi bu bəyanatlar faktiki olaraq Azərbaycan diplomatiyasının qələbəsinin göstəricisidir. Bu cür bəyanatlardan sonra danışıqlar prosesini davam etdirmək lazımdırmı? Ən azından ATƏT Minsk qrupu həmsədrlərini görüşmək lazım idi ki, yəni onlar bu qələbəni rəsmiləşdirsinlər. ATƏT Minsk qrupu həmsədrləri və digər beynəlxalq mediatorlar mütləq bəyan etməlidirlər ki, artıq diplomatik danışıqlar prosesində Ermənistan tərəfinin verə biləcəyi hər hansısa bir məsələ yoxdur artıq. Yəni onların güzəştə bu zamana kimi onlardan müəyyən güzəştlər tələb olunurdu. Artıq Paşinyan o bəyanatlarının həm track 1-i, həm track 2 səviyyəsində aparılan danışıqlar prosesində elə bir ciddi zərbə vurdu ki, beynəlxalq mediatorlar, mən deyərdim, arbitrlar məsələnin Azərbaycanın əlini qaldırmalı, Azərbaycanın qalib elan etməlidirlər və Azərbaycan hal-hazırda narahat edən məqam odur ki, ATƏT Minsk qrupu həmsədrləri passivdirlər. Yəni, bax, bu passivliyi başa düşmək istəyir Azərbaycan. Yəni, ATƏT Minsk qrupu həmsədrlərinin reaksiyasından sonra artıq Azərbaycan məsələnin hansı istiqamətdə inkişaf edəcəyinə özü qərar verməli olacaq. Yəni ki, ATƏT Minsk qrupu həmsədrləri artıq proseslərə hər hansısa bir formada effektiv müdaxilə edə bilməyəcəklərini vurğulamalı və prosesləri artıq yenidən BMT-nin sərəncamına qaytarmalıdırlar. Yəni, bilirsiniz ki, ATƏT Minsk qrupu həmsədrlərinə müəyyən səlahiyyətlər bu BMT tərəfindən verilib bu vaxtda, 1994-cü ildə. Əgər ATƏT Minsk qrupu artıq uğurlu deyilsə, demək öz mandatından imtina etməli və bu artıq məsələ yenidən BMT-nin səlahiyyətinə qayıtmalıdır və BMT səviyyəsində yenidən müzakirə olunmalı və növbəti addımlar barəsində məsələnin siyasi və daha sonra isə hərbi yolla həlli məsələləri artıq aktivləşir. Sizcə yenidən başlamaq danışıqlar prosesinin biraz daha uzanması da səbəb olmayacaq? Yox, bu danışıqların məsələnin BMT səviyyəsində qayıtması əlbəttə Azərbaycanın indiki səviyyədə, yəni artıq ATƏT Minsk qrupu ilə aparılan danışıqlar prosesində əldə etdiyi uğurlardan bir qədər belə deyim, o həmin məsələlər üzərində bir qədər daha sükutla durmasına gətirib çıxaracaq. Amma ATƏT Minsk qrupu səviyyəsində aparılan bütün danışıqlar, bütün proseslər həmin BMT səviyyəsində aparılacaq danışıqlar zamanı müəyyən bir Azərbaycan dividend gətirəcək. Yəni, Azərbaycan BMT-nin qoyduğu qanunlar çərçivəsində, qaydalar çərçivəsində bütün diplomatik prosesləri icra etdi və sonda qalib gəldi hal-hazırda. Amma onun qalib gəldiyi elan olunmur. ATƏT Minsk qrupu həmsədrləri arbitr kimi Azərbaycanın tamamilə məsələdə artıq üstün olduğunu və sülhə daha hazır olduğunu bəyan etməlidir. Əgər bu bəyan olunmayacaqsa, bu əlbəttə ki, məsələnin artıq başqa yolu yoxdur, bu BMT səviyyəsinə qalxmalıdır məsələ və BMT səviyyəsinə qalxdıqda isə artıq orada Azərbaycanın kifayət qədər, yəni əvvəlki illərdə də BMT səviyyəsində keçirilən səsvermələr zamanı Azərbaycan özünə qat-qat çox tərəfdaş toplaya bilib. BMT səviyyəsində olan danışıqlar zamanı, BMT səviyyəsində aparılan işlər zamanı isə orada artıq İslam əməkdaşlıq ölkələri var, orada Türkiyə var, orada Türk dünyası ölkələri var və Azərbaycana kifayət qədər yaxın olan Azərbaycan
biznes strateji əməkdaşlığı olan Avropa İttifaqı ölkələri vardır burada. Yəni bu bu və digər formada BMT səviyyəsində aparılan danışıqlarda biz uğurlu nəticələr əldə etmiş olacaq. Yəni istəyir ATƏT olsun, istəyir BMT. Bu hər iki oyun meydançasında oyun aparmaq üçün Azərbaycan demək sözü var. Əhməd bəy, New York görüşü ərəfəsində Ermənistan işğalçı ordusu növbəti dəfə təxribata əl atdı. Bildiyiniz kimi sentyabrın 22-sində yolu azaraq düşmənlə təmas xəttinin neytral zonada üzbəüz mövqeləri arasındakı əraziyə keçən əskərimiz Abdurrəhmanov Ramin Şövkətoğlu belə deyək şəhid edildi. Və bu danışıqlar prosesində, özü danışıqların mühüm bir məqamında belə bir təxribata əl atıldı. Sizcə bu nə ilə bağlı idi? Paşinyan demək ki, seçkini devirdikdən sonra Ermənistanın diplomatik siyasətində bir çox yeniliklər gətirib. Həmin yeniliklərdən biri ondan ibarətdir ki, artıq bəlli deyil Ermənistanın mövqeyi nədən ibarətdir. Belə bir çox qeyri-müəyyənlik gətirib məsələyə. Bununla yanaşı Paşinyan sərksiyyənə daha aktiv formada demək provokativ, hərbi provokasiyalara getməyə daha çox meyilli görünür. Onlardan biri odur ki, Paşinyan daim çalışırdı ki, hərbi aktivlik Azərbaycan, Ermənistan beynəlxalq sərhədində olsun. Yəni, Dağlıq Qarabağ ətrafındakı qoşulan təmas nöqtəsində hər hansısa bir insident olmasın. Əksinə, bu Azərbaycan və Ermənistan sərhədində, beynəlxalq sərhədində olsun ki, Ermənistan, Rusiya və digər beynəlxalq aktivlər göstərə bilsin ki, Azərbaycan, Ermənistanın beynəlxalq sərhədlərini pozmağa meyillidir. Və həmçinin də danışıqlar prosesində əvvəlki görüşlər zamanı da oxşar hadisələr baş verib. Görüşlərin aktiv fazasında Ermənistan tərəfi... Xüsusən də Amerikada olan görüşlər. Bəli, xüsusən də Amerikada olan görüşlər zamanı Ermənistan tərəfi çalışıb ki, məsələn, bir qədər Rusiyaya tərəfi, Rusiyanın nəzarətində daha aktiv formada qalmasını təmin etmək üçün Avropa ölkələri hər hansı bir aktivlik göstərən zaman, Amerika hər hansı bir aktivlik göstərən zaman hiss edilən olunur ki, bu zaman təxribata daha çox yol verir. Sanki ABŞ-ın Qarabağ danışıqlarında təşəbbüsə yiyələnəcəyindən qorxan bir qüvvə var ortada. Yəni, bu Ermənistan bir mənalı formada hal-hazırda danışıqlar formatının ümumiyyətlə danışıqlar prosesində mövcud olan statskonun hər hansı incə bir formada belə dəyişilməsini istəmir. Və bu gün artıq elan olundu ki, sentyabrın 24-nə etibarən Ermənistan geniş miqyaslı hərbi əməliyyatlara başlayır. Xarişlər nazirləri hələ də New York'da olduğu zaman, görüşlərin davam etdiyi bir zaman belə bir məlumatın elan olunması əlbəttə ki, Ermənistan cəmiyyətində artıq müharibəyə çox ciddi hazırlanır və yaxud da ki, müharibə yolunun bir qədər təbliğ olunmasını görmək olar və diplomatik formada, əgər bu cavabı diplomatik cavab kimi dəyərləndirsək, o deməkdir ki, biz hərbi yolla həllə daha üstünlük veririk. Əhməd müəllim, ola bilərmi ki, Paşinyanı hazırda passiv müxalif qismində dayanan Qarabağ klanı adlı qüvvələr Qarabağla bağlı hansısa irəliləyişə, Qarabağla bağlı Paşinyanın hansısa təşəbbüsünü sabotaj etməyə çalışırlar? Yəni, belə bir meyil müşahidə olunur mu sizcə? Bir, mən onları passiv qüvvə adlandırmazdım sözün açığı. Çünki onların hal-hazırda ən üzdə olan figurlar Robert Koçaryandı və Robert Koçaryandı payız ayının çox maraqlı keçəcəyini Paşinyana söz vermişdi. Yəni, hal-hazırda Ermənistan daxilində ard-ardan istefalar Paşinyan, demək, Ermənistan daxilində baş verən proseslər onu göstərir ki, Robert Koçaryanın söz verdiyi maraqlı payız artıq gəlib və Paşinyan çox ciddi formada sıxılır. Başqa bir məqam isə bu sual cavablara mənim... Nəyə görə mən pasiv dedim? Çünki bu mübarizə hələ ki, siyasi müstəvidə getmir. Yox, yəni hal-hazırda, bəli, çox latent bir mərhələdə gedir proseslər. Sizinlə tam razıyam. Amma onların fəsadları görünür, çox ciddi formada görünür. Yəni, yenə deyim ki, Ermənistanın daxilində hal-hazırda baş verən proseslər hamısı Robert Koçaryanın söz verdiyi isti payıza çox uyğun gəlir. Amma demək, Robert Paşinyanın hakimiyyətə gəlməsi ərəfəsində Ermənistan cəmiyyətində belə bir konspiroloji nəzəriyyə yayılmışdı ki, Serj Sarkisyan hakimiyyətdən ona görə getdi ki, Dağlıq Qarabağın
verilməsindən qaçır. Yəni, danışıqlar prosesi bütünlükdə Sərx Sərxiyanı, Dağlıq Qarabağ, ətraf rayonları boşaldılması ilə bağlı müqaviləyə imza atmağa məcbur edəcək bir səviyyədə idi və Sərx Sərxiyan sırf ona görə hakimiyyəti Paşinyana təhvil verdi ki, erməni özü bir məsuliyyətdən yayılsın və iki ölkə daxilində elə bir proseslər cərəyan etsin ki, Ermənistan liderinin hər hansı bir adam tapılmasın ki, bu cür müqaviləyə imza ata bilsin. Yəni, Paşinyan hakimiyyətə gələrkən bu çox ciddi şəxslər tərəfindən səsləndirilmişdi. Onu yalnız biz hal-hazırda konspiroloji ona görə adlandırırıq ki, bunun hər hansısa bir rəsmi mənbədə təsdiqi yoxdur. Amma Ermənistan ekspert mühitində və demək, vətəndaş cəmiyyəti mühitində çox aktiv formada müzakirə olunan məsələlərdən biri idi ki, Sərx Sərxiyan Paşinyanı sırf ona görə irəli verdi ki, həmin müqaviləni imzalayacaq şəxs Qarabağlı olmasın, özü olmasın. Ona görə də sizin fikrinizdən razıyam ki, Dağlıq Qarabağ erməniləri istənilən formada Paşinyan bu məsələ ilə bağlı hər hansısa bir addım atırlarsa, Paşinyan bu istiqamətdə atdıqları addımları sabotaj etməkdən ibarətdir. Və onu da nəzərə salmaq, demək, yada salmaq lazımdır ki, seçki kampaniyası zamanı Respublika Partiyasının əsas şüarlarından biri ondan ibarət idi ki, əgər Qarabağın Ermənistanda qalmasını istəyirsinizsə, Respublika Partiyasına səs verin. Yəni, əsas şüar bundan ibarət idi. Sərxiyanın partiyasının əsas şüarı bundan ibarət idi. Bu, onu göstərir ki, Dağlıq Qarabağ klanı və ora yaxın olan insanlar Paşinyanın Qarabağla bağlı atacağı addımları çox diqqətlə izləyirlər. Paşinyanın bu istiqamətdə istənilən yumşaq bəyanatına çox sərt formada təpki verirlər. Ona görə də vaxtaşır olaraq Paşinyan geri qayıtmalı və 5 avqust çıxışı kimi çıxışlar etməli olur. Ermənistandakı qeyri-stabil vəziyyət, qeyri-stabil ictimai-siyasi vəziyyət də danışıqlarda irəliləyişən nail olmağa mane olur. Razısınız mı mənimlə? Ermənistan daxilində vəziyyət, yəni o qeyri-stabillik yaradan səbəb elə Dağlıq Qarabağ münaqişəsidir. Yəni Ermənistan daxilində olan vəziyyət, bütün vəziyyət Dağlıq Qarabağ münaqişəsi kontekstində şərh etsə görərək ki, bütün qarışıqlıq məhz Dağlıq Qarabağ münaqişəsi şərtləndirir. Əgər Paşinyan söz verdiyi kimi Ermənistan xalqının sosial-iqtisadi durumunu yaxşılaşdırmaq istəyirsə, mütləq və mütləq Azərbaycan və Türkiyə ilə münasibətləri yaxşılaşdırmaq. Bu olmadan Paşinyanın hər hansısa bir formada Ermənistana və Dağlıq Qarabağ ermənilərinə iqtisadi rifah gətirməsi mümkün deyil. Və bu prosesləri başlamaq üçün də mütləq və mütləq Dağlıq Qarabağ münaqişəsi ilə bağlı müfəssəl razılığa getməli idi, vacib sənədlər imzalanmalı idi və Paşinyan onu başa düşdü və hal-hazırda çalışır ki, mümkün formada, hansısa bir formada danışıqlar prosesini yayılsın, provokativ çıxışlar etsin, daha sonra danışıqlar masası ətrafında isə bir qədər yumşaq görünsün, amma prosesləri çalışır ki, mümkün qədər uzatsın, yubatsın və sonunda da bu Ermənistan daxilində baş verən proseslər də özünü göstərir. Yəni, Ermənistan daxilində baş verən proseslər özü hamısı Dağlıq Qarabağ münaqişəsi ilə bağlıdır. Ümumiyyətlə, Sərx Sərxiyanın getməsi, Paşinyanın hakimiyyətə gəlməsi bu birbaşa 2006-cı ilin aprel hadisələrinin təsiridir. Yəni, 2006-cı ilin aprel hadisələri olmasaydı, Sərx Sərxiyan bu qədər ictimai nüfuzu bu qədər düşməzdi və Paşinyanın hakimiyyətə gəlməsinə heç ehtiyac da olmazdı. Paşinyanın hakimiyyətə gətirən səbəb məhz Sərx Sərxiyan Dağlıq Qarabağ münaqişəsinə bağlı apardığı siyasətdir ki, Paşinyan da bu və digər formada həmin siyasəti təkrarlamaqla özünə daxildə çox ciddi rəqiblər formalaşdırır. Ermənistan tərəfi əsir və girovların dəyişdirilməsinə bağlı qismən anlaşmanın əldə olunduğu bir məqamda belə bir təxribata əl atdı və gərginliyi artırdı. Sizcə növbəti gediş necə olacaq? Yəni bu əsirlərin və girovların dəyişdirilməsi ilə bağlı vəziyyət, onların taleyi necə olacaq sizcə bu məqamdan sonra? Dağlıq Qarabağ münaqişəsində yəni iri addımlarla həllə nail olmadıqda belə bir variant irəli sürülmüşdü ki, mütləq inam yaratma tədbirlərinə başvurulsun. Yəni, humanitar aksiyalar. Həmin tədbirlərdən biri də o idi ki, Dağlıq Qarabağa qarşılıqlı səfərlər olsun, Ermənistan və Azərbaycan araşdırmaçıları, jurnalistləri bir-birinə qarşılıqlı səfərlər etsinlər və həmçinin əsirlərin dəyişdirilməsi məsələsi. Burada Azərbaycan tərəfinin irəli sürdüyü hamıya prinsipi məsələsi çox ciddi formada müzakirə olunurdu. Ermənistan tərəfi isə çalışırdı ki, bu məsələdən uzaqlaşsın. Yəni,
hal-hazırda Ermənistan əsirliyində olan Azərbaycan demək Azərbaycanlılarla bağlı Ermənistanda müəyyən bir miflər qurulub və həmin əsirlərin geri verilməsi o deməkdir ki, həmin miflər dağılır. Ona görə də Ermənistan tərəfi çalışır ki, mümkün qədər bu prosesi də yubatsın. Və danışıqlar prosesində yenə deyim ki, iri bir irəliləmə olmadığı halda belə bir əsirlərin dəyişməsi həm Azərbaycan tərəfi üçün, həm Ermənistan tərəfi üçün mənim bir pozitiv bonus qazandıra bilərdi. Amma cəbhədə bu insidentin, bu provokativ hadisənin baş verməsi həmçinin bu təşəbbüsü də öz ziyanını göstərdi. Yəni, Ermənistan tərəfi hal-hazırda deməyə çalışır ki, həmin dövr ərzində cəbhədə olan aktivlik, demək, qarşı tərəfin bizə bizimlə əməkdaşlıq etmək istəməməsini göstərir. Yəni, əlbəttə bu provokasiyanın daha sonradan bu istiqamətdə, demək, ideoloji formada istifadə olunacağı gözlənilən idi. Amma bu istiqamətdə çalışmaq lazımdır ki, səylər davam etdirilsin və Ermənistan tərəfi əgər yəni Ermənistan tərəfinin istənilən mövqeyində geri çəkilmə Azərbaycan tərəfinin irəliləməsi deməkdir. Aydındır. Mən istərdim Nikol Paşinyanın Ermənistanın baş nazirinin Amerika səfəri haqqında danışaq. Los Angeles-a onun çoxdan planlaşdırılan, çoxdan hazırlıq görülən səfəri baş tutdu, amma gözlənilən nəticələr alınmadı. Belə deyək, o bir çox sürprizlərlə qarşılaşdı. İstərdik ki, bu məqamlara da toxunasız. Yəni Paşinyanın Amerika səfərini, xüsusən də Los Angeles-a səfərini. Paşinyanın Amerika səfəri çoxdan müzakirə olan səfərlərdən biridir. Hətta sentyabrın əvvəllərində Paşinyan Ermənistan səfirlərini ölkəsinə çağırmışdı və orada çox maraqlı bir insidentlər yaşanmışdı səfirlərin görüşü zamanı. Ən maraqlı hadisələrdən biri isə Paşinyanın ABŞ-dakı Ermənistan səfirinə kinayəli formada effektiv bir iş görmədiyini deməsi. Bunu gileylənmişdi səfirdən. Həmin dövrdə gileylənmişdi ki, bəs mənim Amerika prezidenti ilə, yəni Paşinyanın Amerika prezidenti ilə görüşünü təşkil edə bilmirsiniz, siz orada başqa nə fəaliyyətlə məşğul olursunuz. Yəni Paşinyanın Amerika prezidenti cənab Donald Trump ilə görüşünün olması bu Ermənistanda çox geniş bir reklam olunan məsələ idi və hətta Xarici Nazir özü Zöhrə Bunaskanyan özü bəyanat verməli olmuşdu ki, bəs görüş gözlənilir, görüş baş tutacaq. Yəni bax belə bir inamlı formada şərh vermişdi məsələ ilə bağlı. Amma gördüyümüz kimi səfər yekunlaşmaq üzrədir, amma Paşinyan hər hansısa bir formada Donald Trump və onun ətrafında hər hansısa bir şəxs Paşinyanla görüş keçirməyib. Bu onu göstərir ki, demək, Amerika Prezident Administrasiyası və onun komandasında Ermənistanla bağlı, xüsusilə Paşinyanla bağlı hər hansısa bir formada xoş fikir yoxdur. Bunun əksinə olaraq amma ABŞ Prezidenti Donald Trump Yəni, bir neçə dəfə Prezident İlham Əliyevə həm təbrik məktubları, həm təbrik məktublarında qeyd olunur ki, Azərbaycanın regionda, xüsusilə də Avropada enerji təhlükəsizliyinin təmin olmasında mühüm rolu, geosiyasi əhəmiyyəti. Yəni, bunlar da bir növ Paşinyanı ABŞ prezidentinə təmas qurmağa tətikləyən, yəni onu gərgin saxlayan əsas məsələlərdən. Yəni hal-hazırda Azərbaycan həm Amerika Birləşmiş Ştatları üçün, həm də Avropa İttifaqı üçün kifayət qədər maraqlı bir regiondur və oyunçudur regionda oyunçudur. Yəni bəzən görürsən ki, digər ölkələri bir fəaliyyətə görə cəzalandırırlarsa, Azərbaycan üçün onu həmişə istisna edilir. Tam ki, İranla bağlı olan məsələlərdə ABŞ Azərbaycanın marağını bu və digər formada tanıyıb. Yəni ayrı-ayrı layihələr formasında digər formada tanıyıb. Və yaxud da ki, Azərbaycana demək ki, bir müddət əvvəl bəlli oldu ki, Azərbaycana 103 milyon dollar sırf hərbi sahədə infrastruktur artırması üçün Azərbaycana maliyyə yardımları ayrılıb. Həmin dövr ərzində isə bir müddət əvvəl demək Dağlıq Qarabağ ermənilərinə gələn yardım dayandırıldı. Və bir ay bundan əvvəl elan olundu ki, bəlli oldu ki, demək Dağlıq Qarabağ ərazisində minasızlaşdırma əməliyyatını keçirilən yarı hərbiləşmiş qurum olan struktur olan hal-hazırda arasından bağlı artıq vaxtilə ABŞ-dan maliyyələşirdi. Artıq 2019-cu il bu son maliyyə ili olur. Yəni bu istiqamətdə artıq hər hansısa bir maliyyə fəaliyyəti yardımı göstərilməyəcək Dağlıq Qarabağ ermənilərinə. Yəni bu onu göstərir ki, bunun o Ermənistanın Suriyaya o mina təmizləmək üçün
ordu göndərməsi, qoşun növü göndərməsi ilə əlaqəli ola bilərmi sizcə? Yəni bu birbaşa olaraq Paşinyanın Rusiyanın təzyiqi ilə atdığı addımlardan doğan məsələdir. Həmçinin Paşinyan, yəni bilirsiniz, Paşinyan olan münasibət ən bariz göstəricisi Bolton regiona səfəri zamanı, Paşinyanla görüş zamanı səsləndirdiyi ifadələr, Paşinyanın görüşdən sonra səsləndirdiyi ifadələr əsl göstəricisi ondan ibarətdir. Yəni düz də hazırda Bolton əvvəlki vəzifəsində deyil, amma bu ona baxmayaraq burada ABŞ-da kifayət qədər oturuşmuş hökumət var və bir şəxsin səsləndirdiyi fikirlər artıq bir komandanın fikridir. Və həmin komanda hal-hazırda bəlli eləyir ki, Paşinyanın nə İran siyasəti, Paşinyanın Rusiya siyasəti heç bir formada ABŞ-ı qane etmir və xüsusilə də Paşinyanın, yəni Sərksiyanın belə etmədiyi addım Suriyaya qoşun, demək, humanitar qoşun hissələrinin göndərilməsi və yaxud da ki, humanitar missiyalı qoşunların göndərilməsi ilə bağlı Sərksiyanın atdığı addımlar bu özü Amerikada kifayət qədər ciddi narazılıq yaradan məqamlardan biridir. Bu həm də onunla bağlı ola bilərmi ki, ABŞ-ın gözləntiləri Paşinyanın timsalında Ermənistanda doğrulmadı? Yəni demokratik düşərgənin belə deyək nümayəndəsi kimi xalqın içindən çıxmış, hərəkatdan çıxmış birinin əksinə öz siyasətində, faktiki siyasətində başqa istiqamətə yönəldiyi təsbit olundu, aşkarlandı. Amerikanın münasibətinə, dəyişməsinə həm də bu amillə təsir edə bilərmi sizcə? Bu var, bu faktor var. Çox ciddi faktordur. Çünki Paşinyanın Ermənistandə hakimiyyətə gəlməsində rol oynayan, ən böyük töhfəni verən bu ABŞ ermənilərdir. Yəni, ABŞ rəsmi strukturların aidiyyəti olmadan ABŞ erməniləri bu işdə çox ciddi rol oynadılar. Həm Paşinyanın müəyyən bir imicin yaradılması, fikir verin, əvvəlki kadrlarda saqqalsızdır, amma artıq inqilabı başladığı dövrdə Paşinyanın müəyyən bir hərbi forma, saqqal geyinməsi, həm bu imic yaradıcılığı və Paşinyanla bağlı xaricdə aparılan işlər, bunlar hamısı ABŞ ermənilərinin gördükləri işlər idi və onlar düşünürlər ki, Paşinyanın hakimiyyəti gətirməklə Amerika maraqlarına cavab verən siyasət apara biləcəklər və bu istiqamətdə olan işlər də yəni bir növ ABŞ siyasətinə bir hədiyyə kimi nəzərə tutmuşdu. Amma Paşinyan hakimiyyətə gəldikdən sonra atdığı addımlar onu göstərir ki, o ABŞ ermənilərinin nəzərə tutduğu rolu oynamaq istəmir. Hal-hazırda məsələ Los Angeles-da ən son keçirdiyi görüşdə elə orada diaspor, demək ki, ABŞ diasporun nümayəndələrinə keçirdiyi görüşlərdir və mən düşünürəm ki, bu görüş Paşinyan üçün çox vacibdir. Çünki o bir növ onu hakimiyyətə gətirən qüvvələr qarşısında hesabat görüşüdür. Onlara bu il yarım ərzində nələrin əldə etdiyini, nələri nəcür edəcəyini edəcəyi ilə bağlı bax, hesabat verəcək və Paşinyanın bundan sonra da hakimiyyətdə qalıb qalmayacağı məhz Los Angeles-da hal-hazırda keçirilən diaspor nümayəndələr keçirilən görüşün nəticələri nasıl olacaq. Və ABŞ administrasiyasının hal-hazırda Paşinyana qarşı ermənilərin ümid etdiyi münasibət yoxdur. ABŞ erməniləri hal-hazırda Ermənistana, demək ki, Paşinyana qarşı əvvəllər mövcud olan isti münasibətdən uzaqlaşmağa başlayıblar və Paşinyan özü də artıq söz verdiyi sosial dəyişikliklərə səbəb ola bilmir. Yəni, bu sonda Paşinyan üçün çox ciddi bir formada özünü göstərəcəkdir. Yer gəlmişkən, Soros fondunun rəhbərliyi ilə görüşdən də yayındı Paşinyan. Bu da öz növbəsində müəyyən bir məsələlərdən xəbər verir. Yəni, dediyim kimi, Los Angeles-da keçirilən görüş hesabat xarakterli görüşdür. Görünür və vaxtilə Soros'la Ermənistanda yaxından işlər görmüş Paşinyan. Hal-hazırda artıq orada Soros'la demək, görüşlərin keçirilməsi, bu da özü də bir müəyyən hesabat xarakterli. Yəni, kimlərsə qəzəbləndirəcəyindən hesabat çəkilir. Bəli, hesabat xarakterli görüş ola bilərdi və düşünürəm ki, Paşinyan həm nəzərə alıb ki, Rusiyanın maraqlarını nəzərə alaraq bu görüşünə yayınsın. Amma mən düşünürəm ki, burada daha çox Paşinyan, yəni bir qrupla görüşüb onlara hesabat vermək Paşinyan üçün indiki halda daha ağırdır. İkinci bir qrupla görüşüb onlara hesabat vermək artıq onun gücü daxilində deyil. Çünki mən yenə deyirəm, gözləyirəm ki, demək ki, ABŞ ermənilərlə Los Angeles-da keçirilmiş görüş Paşinyan üçün çox həlledici olacaqdır və bunun hakimiyyətdə bundan sonra qalacağını müəyyən edən bir həmin görüşün nəticələri müəyyən edəcəkdir ki, Paşinyan bundan sonra nə qədər müddətdə hakimiyyətdə qalacaqdır. Böyük ehtimalla görünür ABŞ-dakı erməni diasporuna
verdiyi müəyyən sözləri azı da olsa icra edə bilib, onlara deməyə sözü var. Soros fonduna isə hər hansı bir formada demək, onlara verdiyi sözlərin heç birini icra edə bilmədiyi üçün onlarla görüşməyə görünür, belə deyək ki, üzü gəlmir. Paşinyan BMT-nin Ali Tribunasından çıxış edəcək və məlumdur ki, çox ehtimal olunur ki, yenə də sayıqlamalarına davam edəcək. Sizcə onun çıxışından sonra danışıqların bu məqamında nəyi gözləmək olar? Yəni, hansı addımların atılacağını gözləmək olar? Paşinyan ümumiyyətlə Ermənistan daxilində çıxış edərkən çox belə bir bəlağətli nitqlər söyləmək meyillidir. Amma danışıqlıq masası ətrafında olarkən görünür ki, o fikirlərində çox belə çox radikal dəyişiklərə yol verir. Yəni, danışıqlar məsələsi ətrafında beynəlxalq mediatorla iştirak ilə baş verən görüşlər zamanı həmişə yumuşaq fikirlər səsləndirməyə çalışır. Və düşünürəm ki, BMT tribunasının səsləndirdiyi fikirlər ümumilikdə üstündə Ermənistan daxilində səsləndirdiyi fikirlər qədər provokativ olmasa da bir qədər belə deyim, artıq Ermənistanın dəfələrlə səsləndirdiyi və beynəlxalq ictimaiyyətdə də artıq bir növ doyma effekti yaradan fikirlər olacaqdır. Yəni, Paşinyanın fikirləri fikirlər səsləndirib hər hansısa bir addım atılmırsa, ortalıqda hər hansısa bir addım yoxdursa, bu artıq Paşinyana qarşı istər-istəməz ayrı-ayrı ölkə diplomatlarının heç də xoş münasibətinin yaranmayacağını demək mümkündür. Və Paşinyan həmin tribunada nə deməsinin asılı olmayaraq zalda oturan diplomatlar, xüsusilə də ATƏT-in Minsk qrupu, həmsədir ölkələrin təmsilçiləri, həmçinin demək, Avropa İttifaqı ölkələrin təmsilçiləri və digər təmsilçilər onlar Paşinyan barəsində əvvəldən məlumatlıdırlar. Onun bu zamana kimi gördüyü işlər barəsində məlumatlıdırlar. Əgər bir il öncə müəyyən bir inqilabi lider obrazı var idisə, hal-hazırda o obraz yoxdur artıq ortada. Bu, ona görə də yəni, Paşinyan nə deyəcəyi nasıl olmayaraq, bu fikri nə qədər bəlağətli olarsa, nitki nə qədər bəlağətli olarsa, onun bir qədər əleyhinə işləyən bir məqam olacaqdır. Təşəkkür edirəm, Əhməd müəllim, təfərrüatı ilə suallarımızı cavablandırdınız. Minnətdarıq ki, dəvətimizi qəbul edib proqramda iştirak edirdiniz. Çox sağ olun. Belə, bir daha xatırladım ki, biz bugün Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ətrafında cərəyan edən hadisələrdən danışırdıq. Bizə baxdığınız üçün təşəkkür edirik. Sabah eyni vaxtda daha bir aktual mövzu müzakirəsi ilə qarşınızda olacaq. Baxmağı unutmayın. Salamat qalın. Emiland Made in Azerbaijan.